Sosial şəbəkələrdə yayılan görüntülərdə Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası prezidenti terrorçuları öz başına yığaraq itirdikləri əraziləri geri almaq üçün yenidən hücuma hazırlaşırlar. Onu da qeyd edək ki, gördüyünüz bu dəstə bu saatlarda ordumuz tərəfindən tamamilə məhv edilib. Qondarma prezident isə hadisə yerindən saatlar əvvəl qaçıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi rəsmi məlumat yayıb. Məlumatda deyilir, humanitar artəşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri günorta saatlarında Tuğ kəndi istiqamətindən, Hadrut istiqamətində, Aragül və Banazur istiqamətlərindən isə Cəbrail istiqamətində hücum etməyə cəhd göstərib. Bölmələrimizin gördüyü qabaqlayıcı tədbirlər nəticəsində xeyli canlı qüvvə və döyüş texnikası itirən düşmən geri çəkilməyə məcbur edilib. Müdafiənin düzgün təşkil edən bölmələrimiz düşmənin irəliləməsinin qarşısını alıb, onu tələyə salaraq darmadağın edib. Döyüş toqquşması nəticəsində düşmənin 38 nəfər canlı qüvvəsi, 2 ədəd BM-21 qrad yaylım atəşli reaktiv sistemi, 7 ədəd topu və sursatla dolu 2 yük maşını məhv edilib.